Sosial şəbəkə platformalarında azyaşlı oğlan uşağının anası tərəfindən daşla xəsarət yetirilməsinə dair məlumat da yayılıb. Daxili İşlər Nazirliyinə bildirilib ki, sözü gedən məsələ Ağstafa rayonunda qeydə alınıb. Azyaşlı xəstəxanaya yerləşdirilib. Ağstafa rayon polis şöbəsində araşdırma aparılır. İlkin məlumata görə uşağa anası tərəfindən daşla baş nahiyəsindən xəsarət yetirilib. Faktla bağlı müvafiq ekspertiza təyin olunub. Ekspertiza rəyindən və araşdırmaların nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək.